Əla. Yeni il gəlir. Yeni ildən hədiyyə gözləyənlər. Sən bu yeni ildə kimdən hədiyyə gözləyirdin? Əlbəttə ki, Şaxta babadan. Mən Şaxta babaya ömür boyu kukla kimi baxmayacağam. Biz amma uşaqları inandırırıq ki, Şaxta baba var. Bizim yeni ildə hər şeyə inanacaqsınız. Bu gözəl bayram proqramında isə sizə maraqlı, bir-birindən gözəl musiqilər təqdim edəcək. Hər kəsə də belə gözəl günlər arzu edirəm bütün xalqımıza. Bayram gecəsini bizimlə qarşılayaq.